Yunanıstanda 2024-cü ildə təxminən 4000 meşə yanğını baş verib. Onlardan yalnız biri böyük olub. Meşə yanğınlarının əksəriyyəti Attika bölgəsində yaşanıb. Bu barədə Yunanıstanın baş naziri Kriakos Mitsotakis bildirib. Onun sözlərinə görə ölkədə avqustun 11-də başlayan meşə yanğını lazımı yanğın söndürmə tədbirlərinə baxmayaraq nəzarətdən çıxıb. Təhlil edilməsi lazım olan səbəblərə görə bu yanğın geniş əraziyə yayılıb. Qeyd edək ki, bir neçə gün ərzində davam edən meşə yanğının söndürülməsi üçün bölgəyə 183 maşın, 32 təyyarə və helikopter, 1700-dən çox isə yanğın söndürən cəlb olunub. Təbii fəlakət səbəbindən bir nəfər həyatını itirib, azı 78 ev yararsız hala düşüb.